Yeni yaradılan Qarabağ Universitetində turizm ixtisası tədris ediləcək. Bu barədə Bakıda keçirilən İƏT üzv dövlətlərin turizm üzrə ixtisaslaşmış təhsil müəssisələrinin birinci görüşündə diqqətə çatdırılıb. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev insan resursları və keyfiyyətli kadr potensialının turizmin inkişafına təsir edən ən mühüm amillərdən biri olduğunu deyib. Qeyd edib ki, turizm təhsilinin əsas məqsədi də bu sahə üçün lazımi bilik və bacarıqlara malik insan kapitalını təmin etməkdir. Hazırda Azərbaycanda turizm sahəsində 10 minlərlə insan çalışır. Bununla belə sənayenin daimi inkişafı nəzərə alaraq, turizm sektorunda yüksək ixtisaslı, yaxşı təlim keçmiş və bacarıqlı kadrlara hər zaman tələbat var. 30 illik işğaldan sonra azad edilmiş torpaqlarımızda bu yaxınlarda Cənab Prezident Qarabağ Universitetinin yaradılması ilə bağlı sərəncam imzalamışdır. Bu universitetdə turizmlə də bağlı ixtisaslar olacaqdır. Hazırda Azərbaycanda turizm sahəsində 10 minlərlə insan çalışır. Bununla belə sənayenin daimi inkişafını nəzərə alaraq, turizm sektorunda yüksək ixtisaslı, yaxşı təlim keçmiş və bacarıqlı kadrlara hər zaman tələbat var.